Salam məhsələlər, hər vaxtınız xeyir olsun. Mən Ergün Şirinov və bu videoda algoritma ilə olan sualların həllinə baxırıq. Əvvəlcə baxaq sual 92-yə. Verib A bərabərdir 9, B bərabərdir 2 olduqda Y-nin qiyməti nəyə bərabər olmuş olar? Y bərabər sual. Baxın, biz burada görürük ki, burada bizə şərtlər verib. A böyüdür B, yoxsa B böyüdür A. A bərabərdir 9, B bərabərdir 2 olduğuna görə, yəni A B-dən böyük şərti doğrudur. Və biz bunun qarşısında duranı həll eləməliyik. Yəni A plus B cəmini tapmalıyıq. A-nı yerinə yazırıq 9, B-ni yerinə yazırıq 2 və bunun cəmisi olur 11. Yəni A variantı. Yox, əgər B A-dan böyük olmuş olsaydı, biz A çıxılsın B fərqini tapmalı olardıq. Amma bizdə A B-dən böyük olduğuna görə biz A plus B cəmini tapdıq və doğru cavabımız oldu bizdə A variantı. Baxırıq sual 94-də. Sual 94 də eyni məntiqlə işləyir. Burada verib A bərabər 7, B bərabər 8 və Y-nin qiymətini soruşur. Baxın, burada biz görürük ki, B A-dan böyükdür. Çünki B 8-dir, A isə 7-dir. Yəni, burada bu şərt ödənilir. Və bunun qarşısında duran bu cəmi, yəni A plus B cəmini tapmaq lazımdır. A-nı yerinə yazırıq 7, B-ni yerinə yazırıq 8. Bu olan cəmimiz olur 15. Yəni A variantı. Yenə əgər burada da A, B-dən böyük olmuş olsaydı, biz A çıxılsın B fərqini tapardıq. Yox, əgər A, B-yə bərabər olmuş olsaydı, biz A vurulsun B hasilini tapardıq. Baxırıq sual 100-ə. X bərabərdir 5 verir bizə və Y dəyişəninin qiymətini soruşur. Biz görürük ki, burada bu birinci şərt ödənilir. Çünki 5, 5-dən 2 bərabər şərti doğrudur. Amma bu şərt isə doğru deyil. Çünki 5, 5-dən böyük deyil, 5, 5-ə bərabərdir. Deməli, biz bu cəmi tapmalıyıq. 2-nin kvadratı plus x, yəni 5-in kvadratı plus 5 eləyir bizdə 30, yəni D variantı. Baxırıq növbəti suala, növbəti sualımız 110 və 111-ci suallardır. Bəs bu sualların fərqi nədir? Baxın, burada verir ki, z bərabərdir 11 bölünsün x plus 5. 111-si verir, z bərabərdir 11 bölünsün x plus 5. Bunların fərqi bəs nədir? Burada biz 11-i bu cəmə bölməliyik. Yəni, 5 plus x cəminə bölməliyik. Burada isə 11-i bölməliyik birbaşa 11 bölünsün x yazıb. Yəni, bu 5-in bölməyə bir aidiyyatı yoxdur. Biz 11-i nəyə bölə bilmərik? 11-i biz 0-a bölə bilmərik. Riyaziyyatda belə bir qaydamız yoxdur. 0-a biz heç nəyi bölə bilmərik. Bəs bu cəm nə vaxt 0-a bərabər olmuş olar? X-in mənfi 5 qiymətində mənfi 5 plus 5 0-a bərabər olduğuna görə, yəni 11 bölünsün x plus 5 yerində biz əgər x-in yerinə mənfi 5 qoysaq tutaq ki, 11 bölünsün mənfi 5 plus 5, yəni 11 bölünsün 0, bu isə mənasız bir şey olduğuna görə bizdə olur B variantı. Yəni mənfi 5 qiymətində bu məsələnin həlli yoxdur. 111-də isə 11 bölünsün x plus 5 yazıb. Yəni, biz 11-i 0-a bölə bilmərik. O da olur bizdə D variantı. Da məsələnin həlli yoxdur. Baxırıq növbəti sualı. Növbəti sualımız 114-cü sualı verib ki, bizə AX bərabərdir B tənliyinin hansı halda həlli yoxdur. AX bərabərdir B tənliyi bir dəyişənli xətti tənliyi adlanır. Burada bu dəyişəndir, x dəyişəndir. Və A və B isə əmsallardır. Gəlin, biz variantları bir-bir yoxlayaq. A bərabərdir 0, B bərabər deyil 0. Bu qiymətləri burada yerinə qoyaq. A bərabərdir 0, yəni 0, x bərabərdir, B isə 0-dan fərqli hər hansı bir ədədir. Olsun 5. 0, x bərabərdir 5 tənliyinin heç bir halda həlli yoxdur. Çünki 0-ı biz nəyə vursaq belə, bu hasil 0-a bərabər olmalıdır. 0 vurulsun 10 bərabər 0-dır. 0 vurulsun 20 bərabər 0-dır. 0 vurulsun mənfi 5 bərabər 0-dır və s. Yəni, bu tənliyin həlli heç vaxt 5 ola bilməz. Burada 5 alına bilməz. Ona görə də A variantında bu tənliyin həlli yoxdur. Gəlin, indi baxaq ki, niyə B, C, D variantları doğru deyil? Baxın, baxaq indi B variantına. A bərabərdir 0, B bərabərdir 0. Gəlin, bunu burada yerinə qoyaq. 0, x bərabərdir 0 tənliyi. Bu tənliyin sonsuz sayda həlli var. Çünki biz 0-ı nəyə vursaq belə, hasil 0-a bərabər olmuş olur. Yəni, bu tənliyin həlli var. Bizə isə həlli olmayan tənliyi soruşur. Baxaq C variantına. A bərabər deyil 0 və B bərabər 0. Gəlin, bunu da yerinə qoyaq. A bərabər deyil 0. Olsun, A-nın yerinə qoyaq 3 qiymətdir. 3x bərabərdir
B'nin yerine koyalım 0. 3x beraberdir 0 tenliğinin bir halli var. 3 vurulsun 0 hasili 0'a beraber olur. Yani biz burada bunun yerine 0 koysak eğer 3 vurulsun 0 0'a beraber olur. Yani bu tenliğin bir halli olardı. Ve bakalım sonuncu varyant olan D varyantına göre orada niye tenliğin halli var? A beraber değil 0, B beraber değil 0. A'nın yerine koyaq ta ki 4, 4x beraber B'nin yerine koyaq 8. Bu tenliğin de tabii ki halli var. X beraber 8 bölünsün 4 beraber 2. Yani bu tenliğin halli var. Ama A variantında ise bu tenliğin halli yok idi. Keçin öbür sual 118'de. Burada bizden C'nin kıymetini soruşur. Baxın, verib A beraberdi 5, B beraberdi 7. Sonra bize şart verib. Eğer A böyüdü, B olarsa bunu hesablayın. Yox. Olmazsa isə bunu hesablayın. Biz görək A B'dən böyükdü, yoxsa böyük deyil. A 5'di, B isə 7'di. 5 7'dən böyük ola bilməz. Ona görə bu şart doğru deyil. Yəni biz bunu yox, əks halda bunu hesablamalıyıq. B beraberdir 2 vurulsun A. Yəni B beraber 2 vurulsun 5 eləyir 10. İndi biz burada B'nin yerinə artıq 7 qiymətini yox, yeni qiyməti, yəni 10 qiymətini qoymalıyıq. Burada artıq B'nin yerinə 10 qoyuruq, A'nın qiyməsi 5 qalır. Yəni 5 plus 10 beraberdir 10, 5. Yəni bizim doğru variantımız B variantı olmuş oldu. Baxırıq növbəti suala. Mənim növbəti sualımız 125-ci sualdır və 125 və 126 çox maraqlı suallardan biridir. Algoritmin yerinə yetirilməsi nəticəsində iğri 20 qiymətini almışdı. Baxın, bu son qiymət olan bu iğri 20 qiymətini almışdı. Bizdən isə bu dəyişənin qiymətini soruşur. Algoritmin yerinə yetirilməsinə qədər olan dəyişənin, yəni bu x qiymətinin qiymətini soruşur. Birinci qiymətini. Baxın, burada sonda verilən iğri bərabərdir x çıxılsın iğri. Bu x, baxın bu x, bu x isə bu iğri isə bu birinci iğridir. Deməli biz burada onun yerinə öz qiymətini qoya bilərik. X-in yerinə biz qoyuruq 30 çıxılsın iğrini. Yəni burada baxın 30 çıxılsın iğri və burada iğri də var idi. Çıxılsın iğri bərabərdir 20. Nə oldu? 30 çıxılsın 2 iğri bərabərdir 20. 2 iğri də bərabərdir 10-a. Çünki 30 çıxılsın 20 10 eləyir. İğri də bərabərdir 5 olur. Bəs bu iğri hansı iğri idi? Təbii ki, bu birinci iğri idi. Biz artıq bunun yerinə 5 qiymətini yazırıq. 5 bərabərdir x plus 2 tənliyində x olur nə? 5 çıxılsın 2 bərabərdir 3. Yəni bizdə olur doğru Y variantı. Sual 126-ya baxaq. Orada da eyni tipli sualdır. Və iğri dəyişənin sonunda deyir 20, daha doğrusu 10 qiymətini almışdı. Yəni bu cəm 10-a bərabər olmuşdu. Baxın, bu iğri deyir sonunda 10 olmuşdu. Və algoritmin yerinə yetirilməsinə qədər bu dəyişənin qiymətini, yəni x-in qiymətini soruşur. Baxırıq ki, burada nə verib? Y bərabərdir x plus y verib. Bəs bu x hansı x-dir? Baxın, bu x-dir. Bu y isə bu birinci y-dir. Yəni, biz burada bunun yerinə öz qiymətini, yəni bu cəmi yazaq. X-in yerinə mən yazıram y plus 2, bir də plus yanındakı y var. Y bərabərdir 10-a. 2 y bərabərdir 10 çıxılsın 2-yə, yəni 8-ə, y də bərabərdir 4-ə. Bəs bu y hansı y idi? Təbii ki, bu y idi. Əvvəldəki y. Yəni biz bunun yerinə 4 qoyuruq. 4 bərabərdir. Deməli, biz 5-dən 1 çıxanda 4-ə bərabər olmuş olar. 4 bərabərdir. 5 çıxılsın 1 doğrudur. Ona görə də oldu ki, bizdə doğru variantımız B variantı 5. Ən birinci bu dəyişənin qiyməti 5-ə bərabər olmuşdur. Baxırıq sual deməli 130-a. Burada bizə budaqlanan alqoritm verilmişdir. Çünki bizdə bir şərt bloku var. Baxın, bu şərt blokudur. Və ya buna məntiqi blok deyirlər. Şərt bloku, məntiqi blok və ya seçmə bloku adlanır. Burada verib ki, A bərabərdir 8, B bərabərdir 6 və bizdən soruşur. A, B-dən böyükdür yoxsa yox? A-nın yerinə biz yazırıq 8-i, B-nin yerinə yazırıq 6-ı. Biz görürük ki,
Her geçen de AB'den bölüktü. Yani her yoluna biz devam edelim. B beraber de B plus 2. B plus 3. Yani B'nin yerimizi yazın 6. 6 plus 3 beraber 9. Talebeler indi en çok sert elediği yerlerden biri. Burada artık B'nin yerine 6 yazılar getirip. Artık B 6 yok. B artık 9'a beraber olmuş oldu. Bakın B'nin yeni kıymeti, B'nin son kıymeti neredeyse biz orada onu getirmeliyiz. X beraberdir B plus A, yani 9 plus 8 beraber de 17. Biz tapdık ki bizim doğru variantımız 17'dir. Yani C variantı. Baxırıq növbəri sualımıza. Növbəri sualımız 132. sualdır. 132'de bizə dövrü algoritm vermişdir. Bəs mən hardan bildim bunun dövrü olduğunu? Çünki baxın, burada bir eyni yerə qayıtma baş verir. Təkrarlanma baş verirsə buna dövrü algoritmlər deyirlər. Burada ne verir? A beraber de 0, B beraber de 3 vurulsun A. Yani 3 vurulsun 0, beraber 0. Geldi bura. Bizim sual verir. B küçük 15 şerdi doğrudu yoksa yok. 0 15'den küçük şerdi doğrudu. Yani biz her yoluna devam edirik. Buraya gelirik. A beraber de B plus 1. Yani A beraber de B'nin yerini yazarız 0. 0 plus 1 beraber de 1. Artık A 1'e beraber olmuş oldu. Yine geldi bura. B beraber de 3 vurulsun A. Yəni B bərabər 3 vurulsun, A'nın qiymətləri 0 yox, A'nın yeni qiyməti artıq 1-dir. Yəni 3 vurulsun 1 bərabər 3. Yəni gəldi bura şərt blokuna. 3 kiçikdir 15 şərti ödənilirmi? Bəli, ödənilir. Çünki bu doğrudur. Gəldi bura. A bərabər B plus 1. Yəni A bərabərdir B-ni yeni yazırıq 3-ü. 3 plus 1 bərabərdir 4. A oldu 4. Gəldi bura B bərabər 3 vurulsun A yazıb. Yəni B bərabərdir 3 vurulsun A'nın son qiyməti 4. 4-ə bərabər 12-yə. Yenə gəldi şərt blokuna. B 15-dən kiçikdirmi? Bəli. Çünki B 12-dir. 12 15-dən kiçik şərti doğrudur. Gəldi biz yenə bura. A bərabərdir B plus 1. Yəni A bərabərdir B-ni yerinə yazır 12. 12 plus 1 bərabərdir 13. Qayıtdıq təzədən bura. B beraber 3 vurulsun A. Yani B beraber 3 vurulsun 13. Beraber 39. Geldi bura. Artık bu defa şart ödənilir mi? Ödənilmir. Çünkü 39 15'den böyük olmalıydı. Ama burada belki 39 15'den kiçikdir. Yani bu şart doğru değil. Bu ödənilmir. Yani yoxla biz devam edirik. Artık burada dövr başa çatdı. B oldu. B'nin son kıymeti oldu. 39. Yani olur bizde B variantı. Baxın sual 133'e. Burada da bu dağılan bir algoritm verir bizə. X bərabər 6 və Y bərabər 10 verib. Sonra isə soruşur, X Y'dan böyükdür yoxsa yox. X 6'dır, Y isə 10'dur. 6 isə 10'dan böyük deyil. Yəni bu şart ödənilmir. Biz yox qolla davam edirik. S bərabər 4X çıxsın 3. Yəni S bərabər 4 vurulsun. Bunun yerinə 6 yazırıq. 6 çıxsın 3. Bu da 24 çıxsın 3. 21'ə bərabər olmuş oldu. Yəni olur A variantı. Eğer bu şart ödənilsəydi biz her yolu üzrə devam etməli olardıq. Burada isə S bərabərdir 6 plus 5 11 olmuş olardı. Gəlir deməli sual 146, 147 və 148. Bunlar çox rahat suallardır və hamısının həlli də eyni məntiqlə həll olunur. Burada nə edirik? Yuxarıda verilən bu 5-dən aşağıda verilən bu 2-ni çıxıb və 1 üzərinə gəlirik. Oruna 3 plus 1, 4. Və bunun üçün də ayrı. Yuxarıda verilənlər, yəni yuxarıda verilən 3-dən aşağıda verilən 1-i çıxıb üzərinə 1 gəlirik. Bu da oldu 3. Və sonra alınan qiymətləri bir-birinə vururuq. Yəni 4 dəfə 3 olur 12. Yəni A variantı. Baxın sual 147, o da eyni həll olunur. Bunun üçün ayrı, bunun üçün ayrı və bunun üçün də ayrı tapırıq. Əvvəlcə birinci üçün tapaq. Yuxarıdakı qiymət bizə 3-dür. 3 çıxılsın bu 1 və plus 1 olur 3. Sonra bunun üçün ayrı tapırıq. Yuxarıda verilən 5, burada verilən 1. 5 çıxılsın 1 plus 1 bərabərdir olur 5 və bunun üçün də ayrı. 4 çıxılsın bu 2 plus 1 bərabərdir 3. Sonra alınan qiymətlərin hamısını bir-birinə vururuq. Yəni 3 vurulsun 5 vurulsun 3 bərabərdir
45'e beraber olmuş oldu. Yani bir C variantı. Baxırıq sual 148'ə. O da eyni cür həll olunur. Təbii ki, bunun üçün ayrı tapırıq. 6'dan 3'ü çıxıb üzərinə 1 gəlir. Oldu 4. Bunun üçün də ayrı. 2 çıxılsın 1 plus 1 olur 2'yə. Və bunun üçün də ayrı tapırıq. 3 çıxılsın 2 plus 1 bərabərdir 2'yə. Sonra alınan bu qiymətləri hamısını bir-birinə vurmalıyıq. 4 vurulsun, 2 vurulsun, 2 bərabərdir. 10, 6'ya bərabər olmuş olur. Yəni, Y variantı. Baxırıq sual 149'a. Burada bizə dövrü bir algoritm vermişdir. Çünki, baxın, yenə eyni bir yerə qayıtma baş verir. Verir ki, A nəyə bərabər olar? A bərabər 3 verir. Burada isə A bərabərdir. A plus 4. Yəni, A bərabər 3 plus 4 olur 7. Gəlir bura. A 11'dən 2 işarəti doğru durumu. A'nın yerini biz yazırıq 7. 7 həqiqətən də 11'dən 2 idi. Yəni bu ödənilir. Biz hələ davam edirik. Gəlir bura. A bərabərdir A plus 4. Yəni A bərabərdir. Artıq A'nın yerini biz 7 yazırıq. 7. 7 plus 4 bərabərdir 11. A artıq 11'ə bərabər olmuş oldu. Gəldi bura. Görək bu şərt ödənilir yoxsa yox. 11 11'ə bərabər olmalı idi. 11 11'dən 2 ola bilməz. Yəni bu ödənilmir. Gəldi, bura artıq dövr başa çatdı. A'nın qiyməti oldu 11, yəni B variantı. Baxırıq növbəti sualımıza. Növbəti sualımız 157 və 158-ci suallardır. Bəs bu suallar necə həll olmalıdır? Buna deyilər, modifikasiyalı dövrü alqoritmlər. Baxın, 6 bıçaqlı əgər burada veribsə, yəni bu figuru veribsə, buna deyilər, modifikasiyalı dövrü alqoritmlər. Bəs bunlar hansı qayda ilə həll olunur? Burada verib ki, baxın, i bərabərdir 2, 15, 3. Bu o deməkdir ki, i-nin ilk qiyməti bu olmuşdur. I bərabərdir 2 olmuşdur. Və o 3 artır 15-i aşmamaq, 15-dən böyük olmamaq şərti ilə. Yəni, əvvəl olub i bərabərdir 2, sonra 3 vaxt artıb olub 5, sonra olub 8, 11, 14. Hamısı 3 vaxt artmalıdır. Amma 17 ola bilməzdi artıb. Çünki 15-dən böyük olmamalıydı. Yəni, biz i-nin bu qiymətlərini hesablamalıyıq. Gəlin, bunları indi tapaq. P bərabərdir 1 verib. Və i isə bərabərdir nəyə? Birinci bu qiymətə. İ bərabərdir 2-yə. Gəlir bura, P bərabərdir P plus i. Yəni, P bərabərdir 1 plus 2 olur 3. Qayıtdıq yenə eyni yerə. İ artıq bu dəfə 5 olmalıdır. İ-nin yerinə biz 5 qoymalıq. Gəldi bura. P bərabərdir P plus i. Yəni, P-nin qiyməti artıq olur 3. İ-nin qiyməti olur 5. Olur 8. Yenə qayıtdıq həminki yerə. İ artıq bu dəfə 5 yox. 8 olmalıdır. Gəlir bura. P bərabərdir P plus i. Yəni, P-nin qiyməti olur 8. İ-nin qiyməti olur 8. Olur cəmi 16. Qayıtdıq yenə eyni bir yerə. İ artıq bu dəfə 11-ə bərabər olmuş olmalıdır. Yəni, sonra gəldi bura. P bərabərdir P plus i. Yəni, P bərabərdir P-nin yerinə artıq son qiymətini yazırıq 16-nı. İ-nin yerinə yazırıq 11-i. Olur 27. Yenə qayıtdıq həminki yerə. İ bərabərdir. Bu dəfə 11 yox, 14 olmalıdır. Yəni, i bərabərdir 14, p də bərabərdir p plus i. Yəni, p-nin son qiyməti isə 27 idi. 27 plus 14 bərabərdir 41. Yəni, olur bizdə b variantı. Gəlir 158-ə. Aha, deməli, biz burada bayağı i bərabərdir 2, 15, 3 yazanda dedik ki, bu 3 artır. Və bir də belə bir şey ola bilər. İ bərabərdir tutaq ki, 3,15 verər. Burada heç nə verməz artıq. Bu o deməkdir ki, İ 1-1 artmalıdır. Əvvəlcə olub 3. Sonra 1 bayda artıb olub 4, 5, 6, 7, 15-ə qədər. 15-in özünü də ola bilər. Amma 15-dən böyük 16-nı artıq ala bilməz. Baxın, burada verib 3,A. A-nın yerinə biz yazırıq 6-nı. Çünki burada A 6 verib. Yəni, i bərabər 3,a-nın mənası olur ki, i əvvəl olub 3, sonra 4, 5, 6, 1-1 artıb. Çünki burada heç nə verməyib. Baxın, vergülün sonra burada heç nə vermədiyinə görə i 1-1 artır. Yəni, i-nin qiymətləri olmalıydı. İ bərabərdir 3, 4, 5, 6. Gəlir bura.
Verib ki, B bərabərdir A plus I plus B. A'nın qiyməti 6'dır. 6 plus I'nin qiyməti isə 3'dür. Buradan başlayalım. 3. 3, B'nin qiyməti isə o da 3'dür. Nə oldu? Oldu 12. Qayıtdıq yenə bu xətlə bura. Modifikasiyalı 4 blokuna. İ bərabərdir artıq 3 yox. İ artıq 4 olmalıdır. Gəldi bura. B bərabərdir A. A'nın qiyməti nədir? A'nın qiyməti dəyişmir. 6'dır. 6 plus I'nin qiyməti isə 4'dür. 4. Və B'nin qiyməti isə bu 3 yox. Son qiyməti 12'dir. Nə oldu? 10 plus 12 oldu. 22. Gəldi yenidən eyni bir yerə. İ artıq bu dəfə 4 yox. İ artıq 5 olmalıdır. Yazırıq İ bərabərdir 5. Qayıtlıq yenə bura. B bərabərdir A plus I plus B. A'nın yerine biz yazırıq 6, çünkü A'nın qiyməti dəyişmir. 6 plus I'nin yerine yazırıq biz 5. B'nin ise yerine yazırıq son qiymətini 22'ni. Bu da oldu 33. Qayıtlıq yenə 4 blokuna. İ bərabərdir 5 yox. Artıq İ 6'ya bərabər olmuş olmalı. İ bərabərdir 6. Gəldi bura. B bərabərdir A plus I plus B. A'nın qiyməti yenə dəyişmir. Olduğu kimi qalır. A olur 6. Sonra i olur 6, b isə olur son qiyməti 33 və bu cəmdə tapdıq oldu 45. Yəni bizdən b-nin qiymətini soruşurdu. B-nin son qiyməti isə 45-ə bərabər olmuş olar. Belə əziz tələbələr, bu videoluq bu qədər. Gəlin videoları görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.